Herkese salamlayıram. Kanalıma hoş geldiniz. Bugün sizlerle tortlarımızın, şirniyyatlarımızın ləzzət dadı olan qaymağın hazırlanma qaydasını paylaşacağım. İstifadə etdiyim qaymaq dekor. Bir qutu dekor və bir malako istifadə edəcəm. Qabı tam quruladıktan sonra qabın içərisinə qaymağın yarısını əlavə edirəm. Və mikserlə yaxşı qarışdırırıq. Qaymaq tam bərkiyənə qədər qarışdırmağa davam edəcəyik. Gördüyünüz kimi qaymaq artıq yavaş-yavaş bərkləşməyə başlayır. Tam qatlaşana qədər qaymağı mikserin ən yüksək xodunda qarışdırırıq. Artıq qaymağımız qatlaşıb. Üzərinə bir qutu malako əlavə edəcəm. İstəsəz yarısını əlavə edə bilərsiniz. Şirinliyini özünüz istəyinizə görə edə bilərsiniz. Mən yarım qutu qaymaqdan istifadə etdim. Adətən yarım qutu qaymağa yarım qutu malako qatırlar. Amma mən bir qutu istifadə edirəm çünki şirin xoşlayır. Mən bir qutu malakonu tam əlavə etdim və malako ilə qaymağı tam bir-birinə qarışana qədər mikser vasitəsilə qarışdırıram. Gördüyünüz kimi qaymaq ilə malako artıq bir-birinə qarışır. Qaymağım hazırdır və bişirib hazır qoyduğum biskvitimin üzərinə qaymaqdan sürtürəm. İstədiyiniz şirniyyatda istifadə edə bilərsiniz bu qaymağı. Çox ləzzətli bir qaymaqdır. Rahatlıqla da həll etmək olur. Bu formada rahatlıqla qaymaq biskvitlərimizin üzərinə yayılır. Kanala abunə və dəstək olmağı unutmayın. İnşallah yeni videolar paylaşacağım. Hələlik sağ olun.